Hörmətli izləyicilər, Ermənistan siyasi dairələrində həm istirik, həm də panik ahval-ruhiyyə hökm sürür. Rəsmirəvan Ermənistanın düşdüyü vəziyyətdən ən optimal çıxış yolunu hələ də müəyyən edə bilmir. Əksinə Ermənistan geosiyasi labirintdə qapanıb xaosik şəkildə sağa-sola vurnuqmaqda davam etdikcə Paşinyan hakimiyyəti üçün qeyri-müəyyən situasiya daha da dərinləşir və indiki vəziyyət də Ermənistanın gələcək taleyi üçün ən böyük təhlükə məhz Paşinyan hakimiyyətinin qeyri-adekvat davranışlarından qaynaqlanır. Məsələ ondadır ki, Rəsmirəvan 2020-ci ildə uğradığı biabrçı hərbi məğlubiyyətdən sonra Ermənistanın real mütəqa dirləri və düşmənləri ilə bağlı dərin tərəddüdlər içərisində qalıb. Rəsmi İran ənənəvi hərbi müttəfiqindən Rusiyadan birmənalı şəkildə imtina eləmiş kimi görünür. Son illərdə Paşinyan hakimiyyəti israrla Ermənistanın müttəfiqinin Məskəbdə olduğunu iddia eləyir. Halbuki ötən bu müddət ərzində qəbdə Ermənistana hər hansı müttəfiq tapılmayıb. Bu daha çox qərb ölkələrində Ermənistan kimi faydasız yüklə çevrilmə vərdişləri olan və sürüşkənlik ənənələrinə malik müttəfiqə ehtiyac duyulmayıb ası ilə bağlıdır və Rus-Ermənistan münasibətləri də bu məsələdə olduqca önəmli nümunə rolunu oynayır. Nətsmiravan 10 illiklər boyu Ermənistanı himayə eləmiş Rusiyaya xəyanətdə hər hansı tərəddüd göstərmədi. Amerika və Qərb in sifarişi ilə Rusiyana münasibətləri körləməkdə davam elədi. Hətta Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyanın birbaşa marağında olan MDB samitinə qatılmaq üçün bir şeşə səfər etməyə vaxt tapmadı. Ancaq bundan cəmi bir neçə gün sonra Avropa parlamentində çıxış eləmək üçün Fransaya yola düşdü və bundan sonrası artıq Rusiya siyasi dairələrinin düşünməli olduğu məqamlardır. Çünki Ermənistan baş naziri Nikol Paşinyan Avropa parlamentində yenə də dolayısı ilə Rusiyadan şikayət edib. Kremli Rəsmiravana müttəfiq kimi dəstək vermək əvəzinə Ermənistanda dövlət çevrilməsi planları qurmaqda suçluyor. Ardincəsi açıq şəkildə bəyan edib ki, Ermənistanın yolu Avropiyadır. Təbii ki, Rəsmiravanın Ermənistanı öz çiyinlərini alıb daş yəcər istənilən qərb dövləti və ya beynəlxalq qurumla inteqrasiya müttəfiqliyi istəyi həqiqətən təəccüb doğurmur. Ancaq problem yaratmaqdan başqa heç nə vəd edməyən Ermənistan adlı yük kimsəyə lazım deyil. Avropa Birliyi üçün də Ermənistanın inteqrasiya təklifi qara yumor materialından başqa heç nəyə yaramaz və bu baxımdan Ermənistanın Rusiyana müttəfiqlikdən imtinası hazırda özünü təkləməkdən başqa bir şey deyil. Erməni baş nazir hələ də anlamır ki, Rusiyana ittiam etməyə və KTTƏdən çıxmaq vədləri ilə dünyada Ermənistana real müttəfiq dəba bilməz. Belə ki, baş nazir Paşinyanın elə Ermənistanın təhlükə bizli sistemi sayılan KETMET-də biz də təhqaylı beyanatı belə Qərb siyasi dairələrinin Rəsmiravanın istəklərinə ehtiyatlı yanaşması üçün önəmli məqamdır. Çünki Rəsmiravanın qəlbdən eyni ilə Rusiyə və KETMET-dən umduğunu istədiyi açıq şəkildə ifadə olunur. Yəni Rəsmiravan istəyir ki, Amerika və Qərb Ermənistanın maraqları və yalanları üçün Azərbaycanla savaşa girsin. Halbuki Almaniya baş naziri nə qədər xəyal qursa da, Avropa Birliyi Azərbaycanın qarşı Ermənistanla çiyin-çiinə durmaz. Avropa Birliyinin Ermənistanı öz çiyinlərində faydasız yüke çevirməyə hazır ola biləcəyi yalnız Erməni xəyallarının məhsul ola bilər. Ona görə də əgər Rəsmiravan Ermənistanın mövcudluğunu təmin etməyi istəyirsə, onda bütün reallıqları nəzərə alaraq qərarlar vermək məcburiyyətində olduğunu da mütləq anlamaldı. Maraqlıdır ki, Paşinyan hakimiyyətindən fərqli olaraq bəzi erməni politoloqlar bu reallıqların ciddi faktorlardan qaynaqlandığını anlamağa başlayıb. Politoloq Arqişte Kiviryan Paşinyan hakimiyyətinə daha doğru yolu göstərməkdə o qədər də çətinlik çəkməyib. İndiki vəziyyətdə mövcudluğunu qorumaq üçün Ermənistan mütləq Azərbaycan və Türkiyədən dəstək daha güclü olmalıdı. Bu isə mümkün deyil. İkinci variants odur ki, biz müstəqillikdən imtina elərək hamsa güclü ölkəyə birləşə bilərik. Bunu da istəmirik. Onda yeganə doğru yol qalır. Ermənistan bundan sonra mövcud olmaq istəyirsə, onda mütləq iki nəhəng qonşusu Azərbaycan və Türkiyə ilə münasibətlərini böyük sürətlə normallaşdırmağa nail olmalıdı. Həmçinin Erməni politoloq onu da deyir ki, Ermənistanın müstəqilliyini qorumaq üçün üçüncü variantdan başqa çıxış yolu da mövcud deyil. Yeni müttəfiqlər axtarışısı bizim zaman itirməyimizdən başqa heç bir şey yaramayacaq. Çünki dünyada heç bir dövlət Ermənistanla müttəfiq olub bizim əvəzimizdə Azərbaycan və Türkiyəyə qarşı vurışmaz. Ermənlərin son 100 ildə inandıqları nağırları da nə qədər gez deyil, unutmaq lazımdır. Stanford Universitetinin siyasi elmlər doktoru Artur Xaçikyansa bildirir ki, Ermənistanın Qərb'in dəstəyinə bəssənən ümidlər sadölülükdən başqa bir şey deyil. Aşbabanın qətnamə və bəyannamələri heç nəyi dəyişməyən söz yığınıdır. Avropa Bəlliy Azərbaycanə qarşı hər hansı sanksiya tətbiq etməyəcəyini artıq bir neçə dəfə bəyanlıyıb. Ona görə də belə həmiyyətsiz bəyannamələrə və qətnamələrə ümid bəsləyib. Vaxt itirmə Ermənistanə ziyan gətirə bilər. Göründüyü kimi, Erməni politoloqlar belə Baş nazir Pashinyanın qərbə bağladığı ümidləri ciddi almırlar. Ermənistanın qərbdə müttəfiq tapa bilməyəcəyini düşünürlər. Belə vəziyyətdə Ermənistan üçün ən doğru yolu yalnız Azərbaycan və Türkiyə ilə anlaşmaqda görürlər. Elə Baş nazir Nikol Pashinyanın Avropa parlamentində çıxış eləyərkən, Cənubi Qafqazın sülhə ehtiyacı olduğunu da vurğulaması əslində Rəsmiləvanın da Qərbin Ermənistana yanaşma tərzindən tam məmnun olmadığını göstərir. Çünki onun Ermənistanı Avropa pubblikliyin çiyinində yığışa çevirməyi xeyali qərbdə bir çoxlarını şoka salıb bu baxımdan Erməni baş nazirin hər etimala qarşı Ermənistanın bu ilin sonuna qədər Azərbaycanla sülh sazişi imzalamağa hazır olduğunu da vurğulaması qətiyyən təəccüblü deyil Amma bu hal qəziyyə bizə yad deyil. Bundan öncədə dəfələrlə Nikol Paşinyanın baş rolda olduğu eyni proseslərə yeridə qalan 3 il ərzində dəfələrlə şahid olduq. Belə görünür Ermənistan tərəfi yenidən eyni dırnaq arası məntiqlə çıxış eləyəcəkləri təqdirdə dünya iqtisaimayətini aldadı biləcək. Lakin prezident İlham Əliyevin Füzuli sakinləri və iqtisai nümayəndələri ilə görüşündə də qeyd elədiyi kimi 200-dən çox ölkə var, 20-30 ölkə beynəlxalq iqtisai sayıl bilməz. Buna rəğmən Ermənistan bu zamana kimi də Erməni pərs qərəzli mövqe tutan bəzi qərb dövlətlərinin arasında özünü sığortalamaq, prosesləri qabaqlamaq məqsədi ilə qulağa xoş gələcəyi açıqlamalar səsləndirməklə hadisələrin sonrakı mərhələsində proseslərə mane olmaq üçün ordu yatacaqları təxribatlarda əlini güzdəndirməyi planlaşdırdığı istisna etmir. Başinyan Avropa Parlamentindəki çıxışı zamanı Ermənistanın Mehri dəmir yolu xəttini bərbad etməyə hazır olduğunu bildirərkən, hətta belə bir fikir səsləndirib Ermənistan öz ərazisindən tranzit prosedurlarını sadələşdirməyə hazırdır. Yan yəni, Paşinyan deməyəsib ki, Zəngəzur dəhlizindən istifadə edəcək Azərbaycan vətəndaşlarının yoxlanılması sadələşdirilmiş formada həyata keçiriləcək. Onun bu dəfəki bəyanatla inansaq, Nikol Paşinyan dəhliz məsələsində zamanın Ermənistanın əleyhinə işlədiyini anlayır görüntüsü ortaya çıxmış olur. Əslində Ermənistan baş nazirinin sülhünə bağlı son açıqlamalarını tamamilə rəsmi Bakı qarşısında daha bir diplomatik uğursuzluğa düyüçar olmamaq məqsədi ilə atılmış məcburi addım kimi də qiymətləndirə bilərik. Digər tərəfdən Qarabağ yükündən Qurdulan Paşinyanın Rusiyadan da qurtulmaq üçün məhz Azərbaycanla sülh məsələsindən yararlanmaq barədə düşündüyü istisna edilmir. Onun sülh sazişi ilə bağlı yekun danışıqlar üçün Brüsselə göndərməsi bir daha təsdiq edir ki, Bakı ilə danışıqları yekunlaşdırmağa və sülh sazişini Brüsseldə imzalamaq istəyi Moskvanı proseslərdən kənarda tutmaq niyyətindən başqa bir şey deyil. Azərbaycanın sülh mövqeyində heç bir əsaslı dəyişiklik yoxdur. Rəsmi Bakı əvvəlləri olduğu kimi hazırda da Ermənistanla münasibətlər mövzusunu dövlətlər arası Qarabağ mövzusunusa daxili məsələ kimi fərqləndirir. Qarabağda beynəlxalq iştirak mövzusu yalnız Bakı tərəfindən tənzimlənir və bu məsələnin artıq Ermənistanla yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Ermənistanın mövqeyinə gəlincə İrvan artıq xüsusilə lokal xarakterli anti-terror tədbirlərindən sonra məcburi korrektivlər etməli olub. Cəridə qalan 3 il ərzində Qarabağ erməniləri məsələsini manipulyasiya vasitəsinə çevirən və Azərbaycanə təzyiq elementi kimi istifadə edilən İrvan indi yalnız öz təhlükəsizliyi mövzusu ilə məhdudlaşmağa məcbur qalıb. Təbii ki, Ermənistan rəhbərliyinin uzunmüddətli planları da var, lakin onların reallaşdırılması ehtimalı Qarabağ erməniləri məsələsinə Qərbindən dəstəyinin hansı dərəcədə olacağından asılıdır. Çox Cumanjini Kolpaşinyan Avropa Parlamentində qeyd elədiyi kimi, Brüsseldəki yekun süz sənədinin imzalanması məsələsindən yaymaq üçün son anda yeni şərtlər irəli sürməsə və Fransanın pozculuğu qarşısına baş əyməsə, süz sazişinin qısa müddətdə imzalanması labidə çevriləcək. Bəli, yenə qələbə, yenə Fransa. Prosesin ən maraqlı məqamlarından biri heç şübhəsiz ki, Qərb in Cənubi Qafqaz siyasətidir. Əslində Fransa öz natamam və birtərəfli yanaşması ilə bölgədə uğursuzluğa dəvə çalıb. Elena Kolpaşinyan Birüser formatını böyə ehtimalla aktuallaşdırmaq cəhdi Məs Qərbin uğursuzluq zolağından xilas olması üçün rəsmi Bakı tərəfinin növbəti şans qazanmasına hesablanmış ola bilər. İstənilən halda bütün bu cəhdlər Azərbaycanın üstünlüyünü, yaratdığı yeni geosiyasi reallığın nə qədər önəmli üstünlük yaratdığını nümayiş etdirir. Ermənistan üçün hazırki durumdan yeganə çıxış yolu Məs Azərbaycanla sülh sənədinə imza atıb münasibətlərin normallaşdırılması istiqamətində praktiki fəaliyyətlərini sürətləndirmək ola bilər.